şekilde bırakıp gittiler. Bu dolu sinkler. 200'dü. Sinkti. 200'dü sinkti bunlar. 200'üydü ha? Vallahi. Mən başçı Şeydayev Yaqub İlham oğlu. Bu düşmənin gördüyünüz burada yerdə olan silah sursatı hamısını biz bugün səhər-səhər gətirdik. Meyitlərlə bir yerdə bunların sursatın. Gördüyünüz qumbaratanları hamısını leşləyəcəm qoyub gediblər, qaçıblar. F1 əl qumbaralarıdır. 7.62-lərdir, 60'lıq minatanlardır, qumbaratan mərmiləridir. Hamısı bunun içindədir. Teşekkürler. Gözdür. Hamısı qumbaratan mərmiləridir. Rabitə vasitələridir hamısı. Buradadır gördüyünüz kimi.